Ermənistan hökumətinin başçısı bugün erməni soyqırımından danışmamağı seçir və sabah bir dəfəlik imtina etdiyini açıqlayacaq. Hraparakın məqaləsində belə qeyd olunur. Nəşir yazır ki, Ermənistanın başnaziri Nikol Paşinyan artıq soyqırımı məsələsinin dəstəklənməməli olduğunu deyib. Sadəcə aydınlaşdırılması üçün türk və erməni tarixçilərin birlikdə araşdırma aparılması üçün çağırış edib. Məqalədə 1-ci Qarabağ müharibəsində Ermənistanın bu məsələni istədiyi şəkildə diktə etdiyi qeyd olunub. O zamanki erməni hökuməti də soyqırımının tanıdılmasını dəstəkləyib. Sonrakı prezident Serj Sarkisyan Türkiyə ilə diplomatik münasibətlərin qurulması üçün futbol diplomatiyasından istifadə edib. Lakin bu cəhd uğurlu olmayıb deyə məqalədə vurğulanıb. Nəşir erməni dırnaqarası erməni soyqırımı məsələsinin xaricidəki böyük erməni diasporunu aktiv saxlamaq üçün zəruri adlandırır.